Herkese salam, değerli izleyicilerimizin birinin bizə göndərdiyi videonu hazırda izləyirsiniz. İki otaqlı həyət evi və belə bir obyekt. İkisi bir yerdə çox münasib qiymətə satışa çıxdı. Bu evi alan ayda 200-250 manat. Deyə bilər ki, evdə demək olar ki, kimsə işləyir. Sizə kömək olacaq. Hazırda giriş hissəni evin giriş hissəsini gördünüz. İki otaqdan ibarətdir. Bir daha qeyd edim, yerləşmə yeri də əsas prospektdə cəmi 200 metr məsafə olar olmaz. Sanuz yerini gördünüz. Burası evin yataq otağıdır. Qiyməti qeyd edim, qiymət 30 min manata təklif olunur. Əlavə olaraq balaca bir həyəti də var. Gəlin mətbəxtini və həyəti də göstərək. Bu evin mətbəx hissəsidir. Hazırda mətbəxtini görürsünüz. Və balaca bir həyəti, baxı gördüyünüz qapı. Balaca bir paltar sərmək üçün həyəti var. Bir daha gedirdim, iki otaqlı mərkəzi yola çox yaxın. Və obyektin üzərində cəmi 30 min manata təşəkkürlər.